Salam əziz dostlar. Bugün sizlere seqi akordları göstereceğim. Deməli dostlar, mi seqa, yəni do majorda olur akordlar. Zəhmət olmasa kanalıma abunə olun və bu dərsləri inşallah yerləşdirəcəyik. Hansı musiqiləri istəyirsiniz yazın şərh bölməsinə və bu seqa akordlarını öyrənsəz bütün musiqilərdə istifadə edə biləcəksiniz. Mi seqa, do major. Birinci akordları göstereceğim. Yani hansı akordlar göstereceğim. Akordları yazın dəftərə ve onları ezberleyin. Ondan sonra bu videoya bakın. Axıra kadar, sonra kadar. Do major. Sonra sol minor. Septakord. Do major. Yani birinci bu 3 akordu ezberleyin. 2 akordu. Yani 3 defa istifadə edelim. Do, sol. Birinci bunu əzbərləyəcəksiniz. Sonra əzbərləyəcəksiniz. La. Yəni mən basla danışıram. La. Re. Sol. Do. İndi bu cəmi bu keçdiyimiz akordlarda bu hələ sadə versiyasıdır. Keçdiyimiz akordlarda mən indi musiqi ifa edəcəm. Məsələn bağçada güllər. Ay dərya kənar bir iftik meşəm. Görürsünüz, do, sol, do, sol, do, sol. Yəni bu formada. İndi göstərəcəm. Baxçada güllər. Ya, keçmişik artıq. Oxur ödüllər. Bu şəkildə. İndi bu akordları biraz genişlendireceğim ben. Genişlendireceğim. Mesela için ikinci hissə olarak. Do, sol, do, sol. Bunu başka cür necə götürə bilərik? Mesela için do'nu belə götürə bilərik. Sol'u belə götürə bilərik. Sonra biz la, re, sol, do vermişdik. İndi onu başka cür necə götürə bilərik. La da belə. Re da belə. Sol da belə. Do da belə. Məsəl üçün. Ay dənya kənarım. Bir iftik mişəm. İndi re götürə bilərik. Dostlar bu akordları əzbərləyin. Bu biraz sadə formadır. Biraz sadə formasını mən sizə izah elədim. İnşallah paylaşın ki, hər kəs bunu öyrənsin. Çünki mən birdən-birə qəliz akordları paylaşmıram ki, bilməyənlər bu akordları öyrənsinlər. Və kimlər öyrənirsə, xahişim odur ki, şərh yazsınlar ki, biz öyrəndik. Yəni, baxsam ki, çox sayılı insanlar buna müraciət edir, öyrənmək istəyirlər, öyrənirlər. İnşallah bu videoların davam gələcək, daha maraqlı akordlar olacaq. Təşəkkürlər hər kəsə.